Prezident İlham Əliyev Qətər dövlətinin baş nazirinin müavini, Xarici İşlər naziri Qətər-Azərbaycan hökumətlərarası komissiyasının həmsədri Məhəmməd bin Əbdürrəhman Altayinin başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Qonaq Azərbaycana səfərinin iki tərəfli münasibətlərin və regional məsələlərin müzakirəsi üçün yaxşı imkanlar yaratdığını bildirib. Söhbət zamanı həmçinin postpandemiya dövründə turizm sahəsində əməkdaşlığın perspektivləri də müzakirə olunub. Dövlət başçısı Türkiyənin Əmək və Sosial Müdafiə naziri Vedat Bilgini də qəbul edib. Söhbət zamanı səfərin əməkdaşlığın genişləndirilməsi işinə töhfə verdiyi bildirilib. Görüşdə eyni zamanda əmək bazarının tənzimlənməsi, Türkiyədə çalışan Azərbaycan vətəndaşlarının, Azərbaycanda çalışan Türkiyə vətəndaşlarının sosial müdafiəsi məsələlərinin müzakirəsinin də önəmi qeyd olunub.